Bənimlər, deməli bugünkü danışığımız, bugünkü söhbətimiz hər tərəfli istirham olsun. İlk öncə özünü təqdim etməklə bağlı. Keçən dəfə bir neçə müəllimlərin özünü təqdim etməsinə qulaq astıq, dinlədik. Bəzən şəxsi də mənə özünü təqdim etmə nümunələri də atılır. Özünü təqdim etmənin həddindən çox uzun tutmayın müəllimlər. Biraz da lazım olmayan çox əlavə informasiyalar verməməyə çalışın. Misal üçün sizin getdiyiniz universitetdə olan şagirdlər, tələbələr, oradakı müəllimlər, sadəcə olaraq işlədiyiniz məktəb mühitində olan fəaliyyətlərinizdən bir neçəsini sadalaya bilərsiniz. İştirak etdiyiniz kurslardır, özünü təkmilləşdirmə kurslarıdır. Bunlar haqqında danışsanız daha yaxşı olar. Geri qalan, lazım olan, yəni sizin ilk öncə doğum tarixiniz, daxil olduğunuz universitet, ixtisas bəlli. Bundan sonra işlədiyiniz məktəb, neçə il işlədiyiniz, işləmə müddətində bir iki iştirak etdiyiniz kursun, hər hansı bir iştirak etdiyiniz fəaliyyətləri deyirsiniz. Bir də bir iki dənə cümlə, yəni ki, müəllimlik həyatı, müəllimliyə münasibətiniz, yəni bu peşəni sevdiyiniz, bu peşəyə bağlı olduğunuz, şagirdləri sevdiyiniz, şagirdlər üzərində olan nailiyyətlərinizdən də bir iki cümlə deyə bilərsiniz, onların uğurlarından da bir iki cümlə deyə bilərsiniz. Bunlar özünü təqdim etmə zamanı, bunlar bizə əsasdır. Bundan sonra həm sizə psixoloji, həm də pedagogika ilə bağlı, kurikulumla bağlı suallar verə bilərlər. İndi bu suallardan kim istəsə, onlara da verə bilərəm mən suallar və sonda özüm də göstərə də bilərəm. Məndəki 60 səhifəlik PDF-dən nümunələr göstərə bilərəm. Son olaraq icmal haqqında danışacağım. Çalışacağım icmalı açım burada. Ümid edirəm ki, icmalı açsam siz də görəcəksiniz ekranda. Keçən dəfə belə bir şey oldu, nəsə görünmədi o. İnşallah bu dəfə görünər, ekranda görünər icmal deyə ümid edirəm. İcmalda müəllimlər, yəni çox vaxt soruşursunuz, əsas yerlər, yəni belə deyim də, əslində icmalı deyə bilərlər danış deyə. Yəni başdan ayağa danış deyə bilərlər. Yəni buna hüquqları var əlbəttə ki. 5 dənə nümunə verilibdir. Hətta 5-ini də deyə bilərlər belə də. Yəni ola bilər hər şeyə hazır olmaq lazımdır. Amma yəni mənim təxmin etdiyim nədir? Ola bilər desin ki, filan icmal. Amma siz icmala başlayıb, misal üçün, 1-2 cümlə dediniz, dərsin adı filan dediniz. Məncə icmalın içərisindən sual verilə bilər. Yəni elə bu istiqamətdə gedəcəyini düşünürəm. Diri icmalı danışdıracaqlarını çox da düşünmürəm. İcmala nə sual verə bilərlər? İlk öncə icmal üçün seçdiyiniz standartı əzbərləyin. Hansı icmal nümunəsində hansı standartı vermişik? Mən sizə atdığım ən son nümunələrə baxın müəllimlər. Mən sizə atdığım ən son nümunələrə baxın. Çünki MİQ-dən çıxan bəzi müəllimlərlə söhbətlərim, danışıqlarım əsasında bəzi şeylərə daha üstünlük verib, qiymətləndirməklə filan bağlı yerlərə üstünlük verib, ona əsasən sondakıları biraz dəyişdirmişəm. Ona üstünlük verməyə çalışın. Əsas deyirəm, icmalda əsas standartı əzbərləyin. Hansı icmal, hansı dərs üçün, hansı standartı seçdiniz. Bir vərəq götürün. Misal üçün, yolunu belə öyrədim də sizə. Bir ağ vərəq götürün, ya bir dəftər götürün. Yazın, misal üçün, 6-cı sinif, 5-6, yəni ki, Place of interest, misal üçün, maraqlı yerlər, görməli yerlər, bunu yazın. Qarşısından verdiyim 2 dənə standartı yazın. Sonra 7-8, səhv eləmirəmsə, free time activity 7-8 idi. Onu yazın, qarşısında yazdığım 2 dənə standartı, verdiyim 2 dənə standartı yazın. Sonra 9-cu sinif, national values, yazın, qarşısında verdiyim 2 standart. Beləcə 10-cu sinif, environmental problems, 11-ci sinif, lifetime experience. Bunları yazın, qarşısında standartı. Sonra da bir-bir əzbərləməyə çalışın. Öz-özünüzə deyin, hansına hansıydı, hansına hansıydı. Və qarşısına readingdi, listeningdi, bir cədək gözləyin, mənimlər.
Qarşısında, yəni ki, sizdən hansı fəaliyyətlərin təkmilləşdirilməsi istənilir? Hansı fəaliyyətlərin təkmilləşdirilməsi istənilir sizdən? Yəni ki, misal üçün 6-cı sinifdə səhv eləmirəmsə dinləmək idi, listening idi, bir də speaking idi, səhv eləmirəmsə buydu. Yəni ola bilər qarışdıra bilərəm, hərəsi bir başqadır, hərəsi bir fərqlidir. O ikisini yazın, yəni ki, standartı daha rahat əzbərləyə bilərsiniz. Yəni listening varsa işin içində bir ilə başlayan, birinci məzmun xətti bir ilə başlayan standartdır. Speaking varsa işin içində ikinci məzmun xəttidir, iki ilə başlayan standartdır. Bu da sizə kömək olar. Yəni bir-bir hər dərsi adını, sinifini yazdınızmı? Sinif adını yazdınızmı? Qarşısından standartı yazın. Bir də hansı skills-də, hansı bacarığa əsaslanır, onu da yazın. Bu formada bunu əzbərlədiniz. Yəni buradan bunu deməlisiniz, yəni siz. Çünki dərsin adı verildi, siz nə standart seçmisiniz, onu deməlisiniz. Bundan sonra sizin dərsinizin məqsədi nədir? Aim, məqsəd isə. Mənimlər burada bir də bir şey deyim ki, belə bir çaşdırıcı sual verə bilərlər. Deyə bilərlər ki, İcmalı aparmağa icazə yoxdursa yadımızda saxlamaq çox çətin olacaq. Mən ona görə deyirəm ki, 5 icmalı bir insanın 5 icmalı eyni vaxtda sizə bilmirsə hansı veriləcək. 5 icmalın 5-inin də əzbərlənib, bir-bir əzbərlənib orada hər birisini danışmağa hazır olmaq, bu ola bilər, bunu eləyən bir insan ola bilər. Bundan ötürü insan nə qədər vaxt sərf etməlidir, neçə gün sərf etməlidir, nə qədər, yəni ki, buna görə əsas yerləri deməyə çalışıram mən sizə. İkincisi dərsin məqsədidir, aim hissədir. Bu hissəni də yenə bir ağvərək götürürsüz. Hər dərsin adını yazırsınız. Misal üçün yenə də deyirəm free time activities, lifetime experience və dərsin aşağısından həmin dərsin məqsədini ayrıca yazırsınız. Niyə ayrı-ayrı vərəqlərə yazdırıram? İnsan eyni anda bir dəfəyə icmalı görəndə beyin qarışır. Standart oradan getdi, məqsəd buradan geldi, motivasiya buradan geldi. Her vərəqə, bir vərəqə standartları yazın, qoyun kənara her dersin. Bir vərəqə dersin məqsədlərini yazın, qoyun bir kənara. Bir vərəqə motivasiyaları yazın, qoyun bir kənara. Bu formada eləsəz, yəni ki, vərəq vərəq götürüb əzbərləsəz daha rahat yadda qalar. Bir də sizə belə bir sual verə bilərlər. Dərsin məqsədi deyərlər ki, nədir? Təlim nəticəsi nədir? Yəni çaşmayın, dərsin məqsədi elə təlim nəticəsidir. Yəni eyni şey deyin ki, dərsin məqsədi elə təlim nəticəsidir. Yəni sonda, bu da nə deməkdir? Bəs desələr ki, dərsin məqsədi nədir? Təlim nəticəsi nədir deyə, nə deməkdir deyə bir şey versələr, deyin ki, sonda, yəni ki, mənim əldə edəcəyim nəticədir. Yəni dərsin sonunda şagird nələri qavramalıdır, nələri artıq bilmiş olacaq, bunu öncədən müəyyənləşdirməkdir. Yəni dərsin sonunda şagird artıq hansı səviyyədə olacaq, nələri öyrənməlidir. Bu dərsimizin sonunda 27 aprel, misal üçün, ingilis dili dərsi həftənin nə bilim 4-cü gün, bugün üçün şagird dərsin sonunda nəyi biləcək? Yəni həmin gün üçün dərsin məqsədi və yaxud da təlim nəticəsi eyni bir şeydir. Bu dərsin sonu üçün nələrə qadir olacaq bu şagird, nələri öyrənəcək budur. Və bir də ki, dərsin məqsədi öndə verilməlidir. Vaxtında, öndə, dərsin giriş hissəsində verilməlidir. Dərsin adından sonra deyək verilməlidir. Sonra qiymətləndirmə standartları. Müəllimlər, qiymətləndirmə standartlarını belə bir şey deyim. Qiymətləndirmə standartları əvvəl hazırladığım nələrdə var? İcmallarda. Yenidə onu yazmadım. Qiymətləndirmə bu videonu da ona görə hazırlayıram. Qiymətləndirmə standartları əvvəlkində var. Sizə qiymətləndirmə standartlarından belə bir şey soruşa bilərlər. Deyərlər ki, harda verəcəksiniz bunu? Adətən biz qiymətləndirməni dərsin son prosesində keçiririk de. Yəni bizim ənənəvidə belə bir şey var, belə bir vərdişimiz var deyim de. Amma orada çaşmayın. Qiymətləndirmə standartları, meyarlar şagirdlərə dərsin əvvəlində mütləq verilməlidir. Mütləq və mütləq yazılmalıdır ya deyilməlidir. Yəni bu şagirdin mütləq diqqətinə çatdırılmalıdır və şagird bilməlidir ki, müəllim məni nəyə əsasən yoxlayacaq? Mən nədə diqqətli olum? Nəyi inkişaf elətdirim? Nəyə fokuslanım? Yəni bu öncədən verilməlidir. Dərsin önündə qiymətləndirmə standartları, meyarları şagirdlərin diqqətinə çatdırılmalıdır. Bundan sonra yəni orada iş formaları filan var müəllimlər. Yəni ki,
Az qala aşağı yuxarı bizim dərslərimiz, bizim icmalarımızın çoxsunda, yəni cüt iş, qrup iş, yəni qrup iş az qala hamısında var. Mən indi bəzisində yazmışam, bəzisində yazmamışam. Yəni sizdən iş forması desə, yəni ki, rahatlıqla qrup işi deyin, çünki bütün icmalarda qrup işi var. Deyin ki, qrup işi təşkil olunacaq bu dərsdə. Yəni dərsin içinə baxın. Dərsin içində bəzən altından xəttə çəkmişəm. Cüt, qrup var orada. Ona fikir verin. Amma bununla bağlı yani çox da bir şey inanmıram. Yani esas yerler dediğim gibi standart dersin məqsədi bu yerlere dikkatli olun. Ve diğer lazım olan, en vacib olan məqam motivasiya hissedir. Ve sual potensial, yani size sual gelecek bir nokta dersin motivasiyası, motivation hissedir. Mən evvelki icmalarda da motivasiya vermişim. En son atıqlarımıza baxın, onu məsləhət görürəm. Orada da motivasiya vermişəm. Hətta ən son atdığımda bir motivasiya vermemişim. Misal üçün, lövhədə yazacaq bir sual formasında motivasiya da yazmışam. Əlavə şəkil göstərə bilərsiz. O da motivasiya kimi gedər. Onu da vermişəm. Bir de yazmışam ki, qısa video çarx göstərməklə də motivasiya yarada bilərməli. Bunu da vermişəm. Misal üçün, ətraf mühit problem, environmental problems dərsi 10-cu sinif dərsində. Yəni, siz lövhədə yaza da bilərsiz. Misal üçün, ətraf mühit, environment sözünü yaza bilərsiniz, problem sözünü yaza bilərsiniz, pollution sözlərini yaza bilərsiniz. Bunları yazandan sonra şagirddən soruşa bilərsiniz ki, bu sözlər sizə nə məna verir, nə məna kəsb edir, nə düşünürsünüz, ağlınıza nə gəlir. Belə bir motivasiya yazı ilə, lövhədə yazaraq və yaxud da şəkillərini göstərə bilərsiniz. Həmin çirklənmələrin dənizdən bir fragment, dənizdə olan çirklənmə və yaxud da sənaye qazlarının havaya qara tüstülərin çıxması ilə bağlı belə bir şey şəkillə. Və eyni zamanda video çıxaq. Üçünü də yazmışam. Deyirsiniz bəzən eyni olar mı, eyni olar mı? Əvvəl axır, yəni eyni olacaq müəllimlər. O standartlar əvvəl axır ölkənin yarısından çoxsunda tutacaq. Ondan qaçış yoxdur. Özünüz də yazsın, qaçış yoxdur. Yəni əsas motivasiya hissədə misal üçün 3 ayrısını vermişəm. Kim hansını istəyir deyə bilər. Yəni bu motivasiya hissəyə hazırlaşın. Yenə deyirəm. Misal üçün bir ağ vərəq götürüb hər dərsi motivasiyasını bir ağ vərəqə yazıb o ağ vərəqi, yəni ki, də motivasiya üçün ayrı-ayrı oxuya bilərsiniz. Sonra dərsin içinin gedişi nədir müəllimlər? Baxın, standart hissədə misal üçün 1-1-2 vermişəm. Deyək ki, listening-dir də birinci məzmun xətti. Deməli, dərsin gediş hissəsində də mütləq dinləmə ilə bağlı bir çalışma olacaq. Mütləq. Və yaxud da standartımı 2-1-2 vermişəmsə, speaking vermişəmsə, deməli mütləq speaking, discussion, yəni danışıq içində olan bir çalışma olacaq. Yəni işdir, dərsin gedişi yadınızdan çıxdı, ola bilər də deyərsiz oldu, nə bilim, indi birdən-birə free time activity mövzusu düşdü, hə, dərsin gedişini danış müəllim. Yəni, əzbərləmişsiz çıxdı yaddan. Ola bilər, normal bir şeydir. İnsanın iki kuplet şeyi əzbərləyib de yadından çıxa bilər. Normal bir şeydir bu. Neyiniz siz? Bu yerdə sizə bir ipucu verim də. Misal üçün, standartı niyə dedim əvvəldən mütləq əzbərləyin deyə? Standartı bir vərəqə yazıb əzbərləmişdiniz də. Hər dərsin standartını yazıb əzbərləmişdik. Düşün ki, mənim standartım nə idi bu dərs üçün? Misal üçün, yəni, 1-1-2 idi də deyək. Hə, deməli mənim standartım dinləmə standartıydı. Ne inirsiniz? Dərsin adı nədir misal üçün? Free time activity də, elə deyilmi? Yəni deyin ki, free time activity ilə bağlı şagirdlərə dinləmə materialı təqdim edəcəm. Dərsin gedişi budur. Çünki standart 1-1-2-dir, 1-1-1-dir. Və dinləmə dərsidir, dinləmə var dərsimin içində. Hər şey yadınızdan çıxdı. Deyin ki, free time activity, onsuz mövzunu onlar özləri deyəcəklər sizə, bu mövzunu danış. O mövzunu deyirsiniz ki, free time activity standart yadınızdadır. Ən asanı o da deyək ki, standart 1-1-2 yadda qaldı. Hə. Deyin ki, onunla bağlı, bu mövzu ilə bağlı şagirdləri dinləmə həyata keçirəcəm. Amma bunu deyib dayanmayın da. İndi dinləmə bacarığının sizin üstünüzə sual göndərə də bilərlər. Siz dayansız oradakı dinləmə bacarığını necə inkişaf edəcəksən? Onlar onu dememişten əvvəl onları misal üçün çalışın ki, onların deyəcək sualı əvvəlcədən ödüyün, cavab verin ki, onları da bəyənsinlər. Deyin ki, dinləməyə başlamamışdan öncə dərsdən yeni olan yeni sözlərimizi, yeni idiom var, söz var, nə varsa şagirdlərə lazım olan yeni sözləri öncədən, yəni ki, onlara, yəni ki, təqdim edəcəm, yazacağım, təqdim edəcəm və bundan sonra dinləmə audio materialımızı dinləyəcəyik. Şagirdlərin ehtiyacını nəzərə alaraq birinci ümumi məlumatlar, sonra isə daha dəqiq məlumatları əldə etməsi üçün ikinci dəfədə dinləməni yenidən
sinife təqdim edəcəm və sonra da dinləməyə aid olan tapşırıqlarımızı həll edəcəyik. Yəni, dərsin gedişi hər hansı bir icmalda yadınızdan çıxsa, bu dərsdə nə var idi deyə standartı yadınıza salırsınız. Standartı yadınıza salırsınız. Misal üçün, deyək ki, sizin dərsiniz reading ilə bağlı bir dərsdir. Səhv eləmirəmsə, lifetime experience, national values ya da ikisi də səhv eləmirəmsə, onlarda reading vardı, oxu vardı, reading vardı. Yəni, 3 ilə bağlı bir standart var, deyək ki, reading ilə bağlı bir standart var, yəni ki, 3 ilə bağlı. Yəni, çıxdı deyək ki, bu dərsdə readingdə nə edirdim mən, nə var idi, nə bilim, çalışma idi mi, nə idi, çıxdı deyək ki, yaddan, normalda çıxada bilər, problem yoxdur, nə edirsiniz? Standart 3 ilə bağlıdır, onu xatırlayırsınız, standart 3 ilə bağlıdır və özləri də reading dedilər, reading vurursunuz, reading neçənci, skills-dir, 3-cü. 3 ilə bağlıdır, readingdir. Heç də nəyə deyəcəksiniz ki, burada? Deyəcəksiniz ki, bu mövzunun adını deyirsiniz. Bu mövzu ilə bağlı, misal üçün, national values, milli dəyərlər. Bununla bağlı şagirdlərə oxu materialını, yəni ki, təqdim edəcəm. Yenə də, oxu materialını təqdim edəməmişdən öncə lazım olan yeni söz və ifadələri şagirdlərin diqqətinə çatdıracam. Bundan sonra oxu materialımızı, yəni də oxuyuruq və sonra da materialın sonundakı sualları müzakirəsini həyata keçiririk, yəni bu forma. Düzdür, yəni orada biraz çox kiçik, incə detallar ola bilər, icmalı, yəni ki, mən yenə deyirəm, icmalı yadınızdan çıxsa dar vəziyyətdə qalmayın, yəni onların qabağında belə susub durmayın deyə bu yolu deyirəm, amma əslində məsələ daha biraz incədir, çünki yəni siz reading materialını oxuduqdan sonra orada standarta görə dəyişir də, 4-1-1 başqa bir mənaya gəlir, 4-1-2 başqa mənaya gəlir, 4-2-1 başqa mənaya gəlir. Bunu yəni ki, heç kəs də əzbərlənmir onsuz, bu metodik vəsaitdə var. Yəni orada məna nə tər dəyişir, siz readingi oxuduqdan sonra readingin aşağısında olan suallara cavab verə bilərsiniz və yaxud da özünüz bu mətnlə bağlı mətnə bir fikir də, əlavə fikir də bildirə bilərsiniz. Mətnlə bağlı dinlədikdən sonra özünüz başqa bir şey yaza da bilər. Yəni ki, o 4-1-1-4-1-2-yə görə sizin eləməli olduğunuz şey dəyişir əslində. Amma hər şeyi bir kənara atın. Yəni, bu qədər dəqiqliyinə qədər gedən və neyniyən yoxdur yəni bunu. Hər şey yadınızdan çıxdı. Dedi ki, filan dərs national values, icmalı danış. Heç ola bilər ki, sizə deməsin. Reading ilə bağlı olan icmalı danış. Dedi ki, national values, 9-cu sinif, icmalı danış. Birinci gediş standart nə idi? Mənim standartım nə idi? Standartı deməlisiniz, əlbəttə ki, deyəcək ki, nə standart seçdiniz, müəllim? Təkcə readingin inkişafı yada sala bilərsiniz. Bu rahatdır. İlk ikisində listening, speaking, sonra da reading idi, belə bir şey idi. Bunu yada sala bilərsiniz. Amma 100% standart nədir deyə soruşacaqlar. Ona görə standartı mütləq əzbərləyin. Misal üçün, 3 ilə bağlı standart idi. Tutduz beyninizdə, ağlınızda. Onda buradan bir nəticə çıxır. 3 ilə bağlıdırsa, 3-1 misal üçün nəsə. Bu nədir? Misal üçün, bu readingdir. Readingdirsə nə inirsiniz? Dediyim kimi, bayaqki kimi. Öncə sözləri təqdim edirəm, ifadələri təqdim edirəm, sonra readingin oxusunu həyata keçiririk, lazım olan yerdə readingin gedişində şagirdlərə yol göstərirəm, bələdçilik göstərirəm, sonra da reading bitəndən sonra misal üçün suallara cavab veririk, mövzuya nə bilim münasibət bildiririk, readinglə bərabər başqa bir skills ola bilər orada, misal üçün speaking də deyək ki, var, oxuduğumuz nəyə sonra nə bildiririk, öz mövqeyimizi bildiririk və yaxud da indi əlavə, ondan əlavə yenə də speaking varsa əgər skills-in içində əlavə olaraq şagirdlərə bir sual verirəm. Misal üçün, təbii fəlakətlərlə bağlı siz elə bir gücünüz olsaydı şəhərinizdə nə fəaliyyətlər həyata keçirərdiniz, yəni ətraf mühitin çirklənməsi ilə bağlı. Belə bir sual ünvanlayıram və şagirdləri bu mövzuda speaking-ə, yəni ki, danışığa cəlb edirəm. Bununla da 2 ilə başlayan məzmun xəttimi həyata keçirirəm. Yəni ki, müəyyən qədər çalışın, şablon bir şeylər əzbərləyin, müəllimlər. Yəni ki, vəziyyət qarışsa, yaddan çıxsa, unutsaz, nə oldu desəz, ən azından onları orada yəni bir deməyə bacaraq deyə ona görə istəyirəm ki, şablonu əzbərləyin deyə. Yenə də bu qiymətləndirmə kriteriya baxımından da 4 səviyyəyə bölünmə baxımından da. Birincisi qiymətləndirmə ilə bağlı sizdən belə bir şey soruşarlar. Müəllimlər, rubriklərdən nə bilirsiniz deyə soruşarlar. Bu kurikuluma da aid bir şeydir. Həm də deməli icmalda da var, aktual bir şeydir. Müəllimlər, analitik rubrik, bir də holistik rubrik var. Fərq olaraq da nədir? Analitik rubrik, analitik, daha dəqiq ölçmədir.
Yani ayrı-ayrı göstericilerine, hususi tek-tek-tek göstericilerine göre şagirdi yoklamadı. Holistik rubrik daha ümumi yoklamadı. Analitik rubrik biraz vakit çok çekebilir, müeyyen kadar müddet çekebilir, uzun çekebilir. Holistik rubrik daha kısa zamanda daha ümumi bir malumat verir. Analitik daha dakik bir malumat verir. Misal için bunu soracabilirler. Buna göre bunu dedim. Orada seviyelere bölme bakımından da müəllimler. Yani ki en aşağıdan yukarı gelir de. Misal için birinci, ikinci, üçüncü, dördüncü seviye. Yani birinci seviyede ne dersiniz? Misal için şagird bu bayağı dedim de sizin böyle bir gücünüz olsaydı öz yaşadığınız yerde hansı etraf mühit problemlerini ne bileyim halledersiniz. Bundan bağlı misal için speaking təşkil edirik biz. İndi rubriklə de şagirdin sonunda yani ki nəticəsini ölçməliyik. Səviyyələrə göre böləndə de bir şablon əzbərləyin. Misal için speaking'e de onu tətbiq edin, listening'e çalışın onu tətbiq edin, reading'e, writing'e. Misal için birinci səviyyədə deyirsiniz ki, ne bileyim şagird bu mövzuyla bağlı öz fikirlerini çok çetinlikle ifade edebilir. Çetinlikle ifade etti. Birinci seviyede olan şagird. İkinci seviyeye çıkanda diyorsunuz ki, şagird bazı fikirleri yoldaşlarının kömüğüyle veya da benim desteğimle, müəllimin kömüğüyle bazı fikirleri ifade etti. Üçüncü seviyede diyorsunuz ki, şagird bu mövzuyla bağlı fikirlerini birçok fikirleri yaxşı formada izah edə, ifadə edə bildi. Dördüncü səviyyədə deyirsiniz ki, şagird bu mövzu ilə bağlı fikirlərini ətraflı, hərtərəfli, sərbəst şəkildə izah etməyi bacarır. Əlavə fikirlər verməyi bacarır, yaradıcı yanaşmağı bacarır. Yəni bu pilləkən tık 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 bu dörd səviyyə pilləkənə formaya bölüb, misal üçün orada mən altından da xətt çəkmişəm. Çətin bilir, qismən bilir, yaxşı bilir, əla bilir və bu formanı orada gözləyin və sizə düşənlərə tətbiq edin. Yenə deyirəm, ola bilər yəni orada düşdü və yadınızdan çıxdı da ola bilər, hansı da nə idi, nəyi nətər idi. Yəni tez o saat düşünürsünüz, birinci standart nədir? Orada standart misal üçün deyək ki, speaking-dir. Speaking-i qiymətləndirməyə neynirsiniz, dediyim kimi. Misal üçün bu mövzunun müzakirəsində, bu mövzu ilə bağlı bizim keçirdiyimiz discussion'da, müzakirədə, misal üçün şagird, nə bilim, zəif ifadə etdi, kimisə kömək ilə və yaxud da yaxşı, sonda da hər tərəfli, əla, yaxşı izah edə bildim. Yəni, bu pilləkən formasında qalxmağa çalışırsınız. Başqa da burada yenə də refleksiya metodlarını, refleksiya nədir ümumiyyətlə deyə bilərlərsə, refleksiya dərsin sonunda təkrardır. Deseler ki, məcburdum, olmasa olmaz mı refleksiya? Sual verə bilərlər. Allahçı sualdır. Aslında olmalıdır. Bu kurikulumun bir tərkib hissəsidir. Çünki hətta belə bir sual, belə bir cümlə var ki, refleksiyada, kurikulum dərsində, kurikulum kitabının içində. Refleksiya olunmayan bir dərs qidanı, yeməyi çeynəmədən udmağa bənziyir. Yəni, refleksiya bütün ümumi prosesin bir daha təkrar olunması, öyrəndiklərin bir daha üstündən gəlinməsi və şagirdə bugün nə etdim, mən nə öyrəndim deyə şagirdə bir rəy verir refleksiya. Bu belə bir prosesdir, lazımdır. Misal üçün mən özüm abituriyentlərə, bu yaxılış imtahanı olan şagirdlərə hər hansı bir deyək ki, mətn oxuduram, mətn də biraz böyükdür. Mətnin axırına gəlib çatırıq, şagirdlərə deyirəm ki, qayıdın mətni bir də tezdən üstündən təkrar yedin deyirəm. Çünki şagird bilməlidir mən oxudum. Çünki fikir yığını, dağınıqlıq var ortada. İnsan bir də üstündən gedəndə artıq bu yığcamlaşır və artıq təkrar yaxşı bir şeydir. Ümumiyyətlə, təkrar biliyin anasıdır, bunu həmişə demişik. Bundan sonra müəllimlər icmal hissə. Və indi mən bir 3-4 dəqiqədən yenə də sizə imkan yaradacağım artıq. Sizlər istəyənlər yenə də iştirak edəcək. Və ona qədər kurikulumla bağlı olan hissələr haqqında da, yəni ki, burada da mənim 60 səhifəlik PDF-imdə çox qısaltmış 30 səhifəsi qısa kurikulumdur, müəllimlər. 30 səhifəsi qısa kurikulumdur. Və bir göz gəzdirin, sadəcə bəzi yerlərinə bir göz gəzdirin. Çünki ola bilər bir sualda onu içindən verə bilərlər. Yenə deyirəm, MIG'də iştirak edən bir müəllimə çalışırlar ki, daha çox ingilis dili bazalı suallar versinlər. Ne bileyim, hətta tərcüməyə cümlə də verən olubdu, zamanlar da soruşulan olubdu. Amma biz sertifikasiya, çünki biz artıq işləyən müəllimlərik, bizim ingilis dilimiz imtahanından, test mərhələsindən də keçmişik. Bizim o tərəfdən yoxlamaqdan daha çox icmalı da hər dəfə yazırıq. Yəni ki,
İcmalı da MİK tərəfdən daha çox yoxlayarlar deyə düşünürəm. Çünki gələcək o bilməlidir nə yazacaq deyə. Biz indi icmalın da içindəyik. Biz yaxşı edirik bu işi. Mən düşünürəm ki, bizə daha çox dərsin psixoloji tərəfləri, pedagoji tərəfləri, şagirdlər, münasibət, daha çox bu istiqamətdə suallar gələ bilər. Çünki görürük də son illərdə, xüsusilə də internetin inkişafı ilə hər il məktəb dövrlərində problemlər ortaya çıxır. Müəllim videosu, şagird müəllim videosu, şagirdlərin elədiyi şeylərin başqa-başqa saytlarda yayılması filan belə şeylər. Yəni artıq şagirdlər və müəllimlər bir növ psixoloji mühit biraz gərgin bir həqiqətən də vəziyyət var. Çünki artıq yanaşma fərqlidir, yanaşma başqadır. Bizim şagirdlərə yanaşmamız ənənəvi bir şəkildə deyil. Yəni vəziyyət gün üzündədir. Ona görə də biraz burada çətinliklər var və bu istiqamətdə bizə gələ bilər əsas nələr? Suallar. Kurikulumdan da əsas, misal üçün, 60 səhifəlik PDF-də nələrə baxa bilərsiniz? İndi buradan bir iki gözüm seçsə deyəcəm. Deməli. Baxın, burada bir hissə var müəllimlər. Məzmun xətti, məzmun standartı, əsas və alt standart, əsas standartın funksiyaları, alt standartın funksiyaları nələrdir? Bu hissəyə bir baxın. Baxın, mən deyirəm, sonradan videonu təkrarlayarsınız. Mənim videoma özünüzü təqdim edəcəksiniz məndən, narahat olmayın. Mənim videoma baxın və PDF-də 5-ci səhifədir. PDF-də 5-ci səhifəni oxuyun. Həmin PDF-də. Sonra başqa nə var burada? Ən əsas yerlər. Aha, planlaşdırma ilə bağlı. İki cür planlaşdırma var müəllimlər. Cari, yəni gündəlik planlaşdırma. Bir də perspektiv illik planlaşdırma. Soruşa bilərlər neçə forma planlaşdırma var? İki forma planlaşdırma. Cari, yəni gündəlik. Perspektiv planlaşdırma, yəni illik planlaşdırma. Sonra. İş üsulları, iş üsullarının adlarına baxın. Hansı iş üsulları var deyib, hansı iş üsullarından istifadə edirsiniz deyə ola bilsin bir də bir sual soruşa bilərlər. Ən məşhur beyin həmləsi, yəni əqli hücum. İngiliscə brainstorming gedir bu. Bunun adını çəkin, bu məşhur bir üsuldur. Sonra cluster, şaxələnmə çox istifadə olunur. Refleksiya üsulu istəsələr sizdən 3-2-1 deyin. Bunu dərsdə öyrəndiyim 3 şey, maraqlı gələn 2 şey və hələ də bilmədiyim, öyrənə bilmədiyim, mənə maraq, yəni ki, öyrənə bilmədiyim bir şey formasında bölə bilərsiniz bunu. Debat, xüsusilə də speaking, müzakirə yönümlü dərslərdə debat istifadə edə bilərsiniz. Sonra karuselin adını çəkə bilərsiniz. Belə. Bundan başqa İş formalarından sual verə bilər. Hansı iş formaları var? Fərdi iş, cütlərlə iş, qruplarla iş. Desələr siz müəllim hansını istifadə edirsiniz? Sözün kökü ingilis dilində refleksiya var. Sözün kökü sentence root'tu. Sentence root. Bəli. Ya da root sentence belə bir şey idi. İkisindən biri. Deməli, mənimlər deməyin burada mən qrupla iş. Yəni, kurikulum o demək deyil. Yəni, hər gün şagirdi belə yumrulayıb qrupla iş hər gün eləmək demək deyil. Bu fərdi iş də ola bilər. Yəni deyin ki, mən dərsin tələbinə baxaraq, yəni dərsin tələbinə baxaraq fərqli-fərqli zamanlarda hər bir iş üsulundan istifadə edirəm. Yəni bir dərsdə ola bilər həm fərdi istifadə edirəm, həm cütlərlə istifadə edirəm. Yəni ki, belə də deyə bilərsiniz. Yəni ancaq bir iş üsulundan istifadə edəmirəm. Zaman-zaman bütün siniflə onu demədim mən. Fərdi, cütlərlə, qrupla, bütün siniflə, zaman-zaman bütün siniflə iş üsuluna gedirəm. Zaman-zaman qrupla, yəni bu formada. Sonra baxın burada motivasiya mərhələsi, refleksiya mərhələsi haqqında var məlumatlar. Qiymətləndirmə çox soruşula bilər. Formativ qiymətləndirmə. Nə üçündür deyə bilərlər formativ qiymətləndirmə. Formativ qiymətləndirmə yəni şagirdin gündəlik inkişafını irəliləyişini və ya geriləməsini nəzarətdə saxlamaq, izləmək, məlumat almaq məqsədi daşıyır. Sonra dediyim kimi rubriklər var burada.
Sonra sual verə bilərlər müəllimlər, yaxşı yadıma düşdü. Rəy. Yəni rəy necə olmalıdır? Siz necə rəy verirsiniz şagirdlərə? Belə sual verə bilərlər. Şagirdlər, üzr istəyirəm. Ağzım öyrəşib. Müəllimlər, rəy gələcəyə yönəlik olmalıdır. Rəy pozitiv olmalıdır. Gələcəyə yönəlik olmalıdır və pozitiv olmalıdır. Şagirdin mənfi tərəflərini yox. Şagirdin müsbətlərini vurğulayaraq onda bir gələcəyə doğru, inkişafa doğru bir inam yaratmalıdır. Rəy belə olmalıdır. Yəni siz rəydə şagirdin uğursuzluqlarına fokuslanmamalısınız. Konstruktiv, bəli, konstruktiv, qurucu bir rəy olmalıdır. Və buna diqqət edin. Vaxtında, sonra rəy vaxtında verilməlidir. Sonra dərsimizin məqsədinə uyğun bir rəy verməlisiniz. Dinləmə yoxluyursunuz, dərsimiz dinləmədir. Skills olaraq biz gedirik rəyi, writing-dan bağlı bir rəy veririk. Belə olmaz, dərsin məqsədinə uyğun olmalıdır. Rəyi verərkən həssas olmalıdır, həssas olmaq lazımdır. Sonra summativ qiymətləndirmə, bəllidir, bilirik. Summativ qiymətləndirmə ilə bağlı da soruşa bilərlər. Summativ qiymətləndirmədə şagirdin iştirak edib etməməsi ilə bağlı, şagird iştirak etməsə nə edərsiniz? Belə bir sual verə bilərlər. Yəni yəqin ki, hamımız da bilirik burada bir problem olmaz, inanmıram. Əgər şagird üzrlü səbəbdən, yəni ki, iştirak eləmirsə, bilirsiniz də orada xətt çəkilir, qayıb yazılır, bir boş buraxılır bir tərəfi məxrəcin, deməli surətin və sonra da növbəti bir neçə gün ərzində həmin keçirilməlidir. Artıq keçirilmirsə və yenidən şagird iştirak edəmirsə, artıq orada 0 bal yazılmalıdır. Əgər yox, şagirdin heç bir üzrü yoxdursa, üzürsüz səbəbdən summativə gəlmirsə, üzürsüz səbəbdən gəlmirsə, bu artıq bir dəfəlik 0-ın yazılması burada tətbiq olunur. Sonra belə nəzəriyyələr, inanmıram. Sonra Goldman filan burada nəzəriyyələr var. Şəxsiyyətin inkişafı filan bura daha çox MIG-də istifadə olunur. Hə, effektiv müəllim-şagird münasibətləri, demokratik üslub, avtoritar hansı üslublar var? Demokratik üslub var, avtoritar üslub var. Hansına üstünlük verirsiniz? Demokratik üslubdan istifadə edirəm deyim mən. Sonra empatiya nədir sual verə bilərlər? Empatiya. Empatiya nə deməlimlər deyim? Empatiya qarşındakı insanın İç dünyasını anlamaqdır. Onu başa düşməkdir. Özünü onun yerinə qoya bilməkdir. Yəni, bu hərəkət mənə qarşı olunsa xoşuma gələrdimi? Xoşuma gəlməz. Bəli, özünü qarşındakinin yerinə qoyuruq. Xoşuma gəlməz. Deməli, mən də onu eləmirəm. Deməli, mən də o sözü işlətmirəm. Şagirdə o sözü demirəm. Çünki mənə deyilsə, mənim də xoşuma gəlməzdi. Mən şagird olub, sinif yoldaşlarımın içərisində müəllim o sözü mənə desə xoşuma gələrdimi? Gəlməzdisə, deməli, mən də deməməliyəm onu şagirdə. Empatiya budur. Özünü, yəni, həmin insanın yerinə qoyub, onun hisslərini anlamaqdır, hiss etməkdir. Empatiya. Verilə bilərsə, suallardan biridir, misal üçün bu. Sonra effektiv müəllim-valideyn münasibətləri var. Burada desək ki, misal üçün valideyn heç cür məktəblə əlaqəyə keçmir. Nəyərsiz, yəni sizinlə əlaqəyə keçmir, nəyərsiz. Burada belə bir şey var ki, yəni kurikulumda da belə yazır ki, orada yazanı mən də sizə demək istəyirəm. Müəllim təşəbbüsü özü əlinə almalıdır. Mütləq ondan əlaqə yaratmağa, yəni ki, səy göstərməlidir. Hələ dərsinin əvvəlində salamlama məktubu filan var burada. İndi onları keçirəm mən. İlk ünsiyyət, valideynlə ilk ünsiyyətiniz pozitiv olmalıdır. Necə əlaqə qurarsınız desə, belə bir şey desə, deyərsiniz ki, ilk ünsiyyətimi pozitiv qurmağa çalışaram. İlk ünsiyyətdə şagirdin mənfilərini yox, müsbətlərini vurğulayaram ki, valideyn qorxmasın, qaçmasın, məni görəndə deməsin, yəni gələcək şagirdi, nə bilim, pisləyəcək. O da utanır, axı, onu da üzü qızarır. Valideyn icrası, pozitiv valideyn icrasları zaman-zaman keçirə bilərsiniz. Belə, şagirdin müsbət cəhətlərini bildirə bilərsiniz. Belə ki, bullying. Bullying günümüzdə çox aktualdır. Bununla bağlı çoxlu suallar gələ bilər. Bullying nədir? Qısnamadır. Fiziki və yaxud da psixoloji mənəvi şiddətdir. Yəni, məqsədli ola bilər bullying. Məqsədinə görə ikiri var. Məqsədli ola bilər, məqsədsiz ola bilər. Davranışına görə fiziki əl qolla ola bilər, qeyri-fiziki olar, yəni sözlər, verbal sözlərlə ola bilər. Sonra bu formada belə məndir. Yəni kurikulum hissə belə əsas olan yerləri mən sizə dedim, demək olar ki, dedim. Bundan başqa geri qalan burada
psixolojik sual hissələri var. O hissələrə də nəzər yetirin. Misal üçün, burada baxın, suallar var da. Mən sizə deyim, indi mənim PDF-im varsa yəqin ki, əlinizdə varsa oxumusunuz. Misal üçün, özünüzü şagirdlərə necə sevdirərsiniz? Özünüzü 5 sifətlə təsvir edin. Yəni, belə suallarımız var. Misal üçün, mən burada nümunə yazmışam. 5 sifətlə təsvir edin deyəndə, mən tələbkaram, çalışqanam, həssasam, səmimiyəm və səbirliyəm. Sizin öz seçimləriniz əlbəttə ki, ola bilər. Çalışın çox özünüzü övmədən, çox tərifləmədən özünüzü, çox da aşağılamadan ortada bir şeylər deməyə çalışın. Sonra, çoxdur burada suallar, mənimlər oxuyun. Valideyn gəlir sizdən övladının ön partada oturmasını tələb edir. Deyir ki, mənim övladım burada oturmalıdır. Gəldi, dedi bunu dərsdə. Nə edirsiniz? Yəni, burada mən burada belə bir cavab yazmışam ki, ilk öncə valideynlə səmimi danışaraq onu anladığımı izah edirəm ki, mən anlayıram, mən sizi başa düşürəm. Amma şagirdləri müəyyən səbəblərə əsaslanaraq oturtduğumu, əyləşdirdiyimi ona deyərəm. Misal üçün, mənim əsas səbəblərim şagirdlərin boy göstəriciləridir, boylarıdır və onların görmə qabiliyyəti kimi səbəbləri var və yaxud da şagirdin hiperaktiv olub-olmamasıdır. Yəni, mənə daha yaxın diqqətim üstündə olmalı olan şagird ola bilər. Yəni, səbəblərimi başa salmağa çalışıram. Yox, birbaşa, yox, bu belə olmalıdır, həmişə belə oturubdur, onun yeri odur, bunun yeri budur. Belə səbəblərə görə yox. Sonra, suisid nədir? Nə bilim, onun qarşısını alınmaq olarsa, vətənpərvərlik ruhunun aşılanması. Sonra, yenə də, sinifdə şagird sayının neçə olması, nadir şagirdləri ələ almaq üçün nə edirsiniz? Yəni, bu sualların hamısına baxarsınız. İndi, müəllimlər, yaxşı, gəlin sizlərə özünüzü təqdim edəcəksiniz. Amma öncədən bir məlumat verin, müəllimlər. Xahiş edirəm, özünü təqdim etməni çox uzun tutmayın. Çünki siz danışırsınız, misal üçün, kimsə danışır. Siz danışan vaxt, yəni, burada bəzən çox mesaj gəlir ki, biz də danışmaq istəyirik, bizə də söz verin, müəllim çox danışdı, həddindən çox oldu. Yəni, çalışın, yəni, açdınız, özünüzü təqdim elədiniz, qısa, konkret. Yəni, əsas məqsəd nədir? Yenə deyirəm, əsas məqsəd sizdə səhv tutmaq filan deyil, yəni, burada əsas məqsədim. Əsas məqsəd, buraxılış, müsahibəyə qədər, müsahibə imtihanına qədər, həyəcan baxımından. Artıq bir dəfə mən auditoriyanın qarşısında çıxış eləmişəm, məni hamı duyub, məni həmi eşidib, ciddi bir problem varsa müdaxilə edib deyə bilərik və digər müəllimlərə də buradan səslənirəm. Bir nəfər danışırsa, ciddi bir problem hiss elədiniz nitqdə, mənim adımı işarə eləməklə, ümumiyyə görsənməmək şərti ilə yazın. Ola bilsin, nəyə görə bunu deyirəm? Həqiqətən də bəzən internet problemi olur. Bəzən kimsə danışır, səs bir gəlir, bir gedir. Ola bilər, mən duymuyum o səsi. Ola bilər, mən həmin səhvi eşitməyim. Kimsə eşidirsə, yazsın. Mənim əsas məqsədim burada toplayıb bir-bir insanların, yəni ki, o məşqini elətdirməkdir. Ən azından, çünki normalda özümüz özümüzü məcbur eləmirik. Bu saat evdə, bu saatda canlı dərs olmasın. Siz evdə oturun, yəni ki, başqa bir işlə məşğul olacaqsınız. Açıb danışma, öz-özünüzə o məşqi eləməyəcəksiniz. Elən ola bilər, amma eləməyənlər də çox olacaq. O da əsas məqsədim. Az tuturuq, müəllim. Özünü təqdim etmək edirik və özünü təqdim etməni az tuturuq. Növbəti dəfələrdə bunu icmal üzərindən eləyərik bunu. Oradan, misal üçün, kimsə icmal açar danışa bilər. Biz icmaldan sual verə bilərik. Bugün özünü təqdim etməklə bağlı çalışacağım, mən bunu tutum. Deməli, mənimlər, Sevil İsayeva var, bir də Nargilə Mansurova var. Birinci Nargilə Mansurovanın əl qaldırdığını görürəm. Onda birinci Nargilə müəllimə danışsın. Buyurun, müəllimə. Baxın, siz özünüz mikrofonunu aça bilirsinizmi, yoxsa mən açmalıyam mı? Bir baxın. Aça bilirsiniz. Good evening, everybody. Good evening. Məlim, ilk öncə bir şey deyim, məlim. Əgər videonu, yəni YouTube-a göndərəsi olsam, əgər görünmək istəmirsinizsə, bir problem yoxdur. Videonu bağlı saxlaya bilərsiniz. İstəyirsinizsə açıla bilərsiniz. Seçim sizindir. Öncədən dedim, mən bir qısa məlumat verim hər halda. Yəni, seçim sizindir.
Ben aç havadayım, ona göre biraz Ha. internet üzerinden Nece tutarım. isterseniz, nece isterseniz. Buyurun. Good evening everybody. I am very proud of being here today. And I feel very proud being interviewed by you. I am Nargile Mansurova. I was born in Zengilan, in a small town of Mindivan. Graduated a secondary school in Mindivan, 1977. I entered the University of Foreign Languages, named after 50 years of the USSR, located in Baku. And 5 years later, I was graduated from the university with a red or honors diploma and was appointed to teach English at school named after Yunus Kuliyev in the region of Beyladan, in the village of Binyatli. I have already been teaching English for about 42 years at the same school. I have never been upset for being a teacher. I always support a new teaching system in education and curriculum system. I have participated in some trainings organized by the Minister of Science and Education of the Republic of Azerbaijan, such as proficiency in teaching, reading, speaking of English, and during the diagnostic assessment of the teachers, I scored 58 points out of maximum 60, but my certification exam result is 53 points. I feel very proud of my students. When I see my students side by side with me at the same school or in different fields of the science and education, I feel very proud. Even though I am going to be retired due to my age, I am not in need of, I am not going to give up learning innovations. I am very insistent on reading innovations, and I will help every time around me who needs my help. In my free time, I like doing some ethological tests and crosswords. Thank you for your attention. Thank you very much. Güzel Would you dinledim. Yaxşıydı. Aslında böyle bir şey diyeyim. Təqdimat biraz uzundu. Uzun olmağına. Ama sadece nitkiniz süratli olduğu ona göre. Nispeten süratli olduğuna göre. O uzunluk aslında çok şey dediniz. Ben dediğim kimi əlavədən də lazım olandan da əlavədə şeyler olduğu için de şagirdler falan çok şeyler oldu. Ama nitkinizin süratine göre aslında hissettirmedi. Yani o yorgunluğu vermedi. Bir deki cümleler daha aydın, daha kuruluşu yaxşı olduğuna göre çok da hissettirmedi. Sadece bir şey soruşum. Nitkin evvellerinde 5 years dediniz deyəsə orada. Bir tane dikkat edin oraya. O five Five years'ı years later, I was graduated from the university. ha, orada at the 5 years yoksa after the 5 years dediniz. Yo, 5 years later, I entered the university in 1977. 5 years later, I was graduated from the university. Aha. Öyle bir sanki 5 years'ın evvelinde at mi after mi bir şey eşittim kimi geldi. Ya demek istedim ki orada late var. Evveldeki after'ya falan ihtiyacı yoktu diye. Yani orada late varsa evvelde after yoktu. Demek de mesele bağlanıptı. Yaxşı mədim. Yaxşıdır. Çıxış yaxşıdır. Bu forma əzbər. Siz indi burada əzbərə dediniz yoksa oxuyub dediniz? Yo yo Azmi. Ha, əzbərə dedinizsə narahat olmayın. En azından təqdimat hissədən artıq azazsınız. Yani yaxşı da her şey. Uğurlar müəllim size. Thank you. Növbəti derslerde de icmalla bağlı. Yani artık sizin bir de yaxşı yaddaşınız varsa inanırım ki icmalı da ezberleyeceksiniz. Yaxşı Yo, olacak. ezberlemeye biraz üzüm yoktu. Bu yine bir hayat tecrübemdi, bilirim deyin. Bilsem tercüme ederim. Ama Dedim. bilmedim. Sadece tercüme eleme, hani neyi tercüme edeyim? Bu keçtiğimiz elbette ki yoldu da bunu evvel akır beynimizde quraşdırırıq. Bu rahattı. Biraz icmalı mesele farklıydı. Oldu mənim. Biz növbəti müəllimə keçək. Çox yaxşı, çox əla. Təşəkkür edirəm. Sağ olun. Sağ olun. Sonra baxın mən bura.
Bayağı sırada Sevil İsayeva vardı. Sevil müəllimə istəyirsə buyursun, mikrofonu açsın. Hello everyone. Good evening. Hello. First of all, thank you for giving me this chance to introduce myself. My full name is Isayeva Sevil. I am about 60 years old. I am from Azerbaijan, Sabirabad. I belong to a nuclear family. I graduated from Azerbaijan University of Languages in 1990. I worked as a teacher more than 30 years, and during these years, I successfully passed diagnostic assessment of teachers and certificate exam held by Minister of Science and Education. My diagnostic result was 49, and certificate is 52. From graduating from university, I worked in the village of Sabirabad for 16 years. For 16 years. Olar verə baxım. Bakın, Heyecanlandım biraz. bakın, bakın. Now I am working at school number 51, named after Mehman and Müşfik Nebi brothers in Baku. Besides, I am a hard-working, innovative, self-motivating person. For becoming a good teacher, I have attended a lot of trainings, courses, conferences, and received certificates, such as Medet Azerbaijan, Intel for Future Education, the course of the new curriculum conference dedicated to Victory Day. And these trainings helped me to improve my knowledge. In addition, every year, many of my students enter higher schools with maximum results in English. Last year, my two students went to the finals in the Olympics held by Ada University. But my goal isn't only to give students knowledge, but also to develop them soul personalities, as personalities. And teaching is an honorable profession for me. And the great leader Haydar Aliyev says that I don't know any higher name in the world than a teacher. I love teaching, and students are our future. Every day when I enter the classroom, I meet the wide open eyes full of interest, and that's what gives me life and enthusiasm. I love my profession, and I am proud of it. Ay, çok heyecanlıydım. Aha. Teşekkür ederim Melim. Sizde de demek olar ki biraz uzundu. Onu biraz azaldın. Nispeten azaldın. Yani biraz çok çekir o. Şimdi biz gözlüyoruz burada. Bilmiyorum bunlar o kadar gözler mi? Akra kadar dinlerler mi? Orada misal için Heydar Aliyev'in deyimi, ifadesi, onları falan sona yok, öne getirin. Belki sona kadar saklamadılar. Dediler ki, mənim kifayətdir. Çok uzansa, onları öne getirin. Bir de ki, şimdi ben bilmiyorum burada qeyd aldım ama siz evvellerini özünüz danışırdınız. Ora bakmırdınız diye olabilsin istedim. Yok, Misal, bakmırdım. ha. Öğrenmişim. Çok Ya, heyecanlandım. yaşınız 60'dın, 6 eşittim ben orada. Neydi tam olarak? About 60 years. I'm Onu about 60 years. neyle bağlı dediniz? Azerbaycanca tercüme edin. Ha, tahminen 60 yaş. Çünkü anadan olduğum ili demedim. O sebepten birbaşa yaşımı dedim. Aha, təxminən deyəndə çaşdım mən. Təxminən falan yaşdayım deyəndə. Bir de ki 6 dediniz de 60. 60. 60. 6. 60 dələ. Ha, mən 6 eşitdim onu belə dedim. Mən bilmədim yani ki orada tutabilmədim. O, neyse işlədiyiniz ili dediniz ya da ne dediniz? Yaş dedinizsə onu 60'ye değişin. Vallahi Sonra heyecanlandım. bir de work hisse vardı orada. Evvelde bir tane bakın orada work ile başlayan bir cümle var. O cümleni bir de deyin. Aha, I worked as a teacher more than 30 years.
Bizimden artık. I ne? I. I've worked. Kısaltmışam. I have worked. I've. Have'den verin. Çünkü orada for'da vermişsiniz. Bitmişin göstericisi var. For. Evet, benim. 20 years Orada tahmini. bu cümlemde for yoktu. I've worked as a teacher more than 30 years. Cümlem bile de. More than. Danışan da ama for 20 years kimi belə bir eşittim. Ona göre dilerim. Yani yine ezberde belə olubdu. Vərəqde belə olubdu. Sonra bir de from graduating, orada graduate, mezun olmak hissesi var. Orada bir de bakalım. Mezun olmak. O cümleni okuyayım bir de mezun olmak olan, graduate olan yeri okuyayım. Aha, okuyorum. I am graduated from Azerbaijan University of Languages in 1990. Aha. Ama danışanda from graduate dediniz. Mezun olandan beri hardasa işlemişim. Böyle bir cümle kurduz danışarken. Mezun olandan beri hardasa işlemişim. Orada tabii ki since olmalıydı beri hissesinde. Ama since'i vermediniz. İndi elbette ki okuduğunuz kimi demediniz de cümlenin dediğiniz kimi. Müeyyen bu, o mende o bir cümlede de orada since'i ben çıkartmışım ile göre. O benim o bir cümlemde. Demeli deyim hansı cümle. Bir dakika bağışlayayım. Demeli. After graduating from university, I worked in the village of Sabirabad for 16 years. For 16 years. Burada bitmiş zaman. For 16 years. Arkasından ise now I am working at school number 51 named after Mehman and Müşfik Nebi Brothers. Burada problem yok. Evvel since olmama burada, değil mi? Necə? Evvel burada since mi yazmışsınız? Dedi siz since yazmıştım, çıxartdım dediniz. Bir de bir şey dedi. 2007 yazmıştım. Onu sildim. İllər çox deyir lazım deyil. Ona göre silmişim onu. Oğlum ben böyle bir şey diyeyim. Siz her halde yazdığınız təqdim etməni mənə WhatsApp'da bir göndərin. Bir de bir göz gəzdirin. Baxım ona mən her halde. Yaxşı. Biz belə də danışırıq. Mən tam da neyini bilmirəm. Ama siz her halde bir de göndərin o təqdim etməni. Bir baxım göz gəzdirin. Tələfizini necə edin ümumiyyətlə? Mən belə deyim ümumiyyətlə. Hələ ki, yəni vaxtı da bilinmir. İndi ola bilsin bir 10 gün, 15 gün. Əslində, yəni ki, bunu bir üstündə yaxşı bir 3 gün, 4 gün, bir gündə bir 20 dəfə, 30 dəfə oxumaqla da bunu həll eləmək olar. Sadəcə olaraq çalışın üstündə də, yəni çox oxuyun üstündə. Çünki çox da geniş tutmuşsunuz. Yəni, balaca olsa deyərəm, bir gün, iki gün oxuyarsınız, düzələr. Çox da geniş tutmuşsunuz. Biraz da cümlələr çıxartmağa çalışın içərisindən. Bəzi cümlələr çıxartmağa çalışın. Əsas yerləri saxlamağa çalışın içərisindən. Oldu? Oldu. Çox sağ olun. Yenə də atarsınız, baxarsınız. İndi nədir? Bu ilk məşqdir də. Əvvəl-axır ilk məşqdir. İndi özünüz üçün ya telefona yazın. Öz nitqinizi telefona yazın. Mikrofona. Sonra qulaq asın öz nitqinizə. Yaxud da bilim güzgü qarşısında telefona video çəkərək özünüzə baxın ki necə danışıram, nə edirəm. Bunu eləməyə çalışın bu məşq. Sonra oldu mənim, çox sağ olun. Uğurlar çox sizə. Sağ olun. Bir dəqiqə baxaq başqa kim var idi? Rəna müəllimə. İstəyirsə açsın. Bəli mənim, salam. Salam görürüm. Hello, good evening. Thank you for giving me the opportunity to introduce myself. I am Rana Azizli, was born in Astara in 1982. I received my secondary education at school number one, named after Mirza Fethullah Ahundov. After graduating from secondary education in 2001, I was admitted to Astara Pedagogical College, and after graduating from college, I was admitted to that college and continued to my course full and completed my full course in 2006. From that year, I began to work as an English teacher and at school number one, named after Zulfugar Ahmadzadeh. I have 18 years of work experience, and during these years, I participated in many trainings which were organized by Minister of Science and Education, by British Council, and each time I got a certificate.
And I always provide scaffolding for my students, and among my students, they are teachers, doctors, and other professions. And my main goal is to raise patriotic, educated citizens for the society. And I always follow and learn new methods and apply these innovations in my lessons. And this year I participated in the teacher certification exam and scored 51, maximum of 60. And I hope I will succeed in this interview stage and continue to teach my students again. Thank you for listening to me. Yaşlı değil mi? Yüzden 30 yoksa? Serbest dedim ben. Böyle ezbereydi yoksa yüzden okuyordur. Əzbərə mənim, əzbərə. Hə, əzbərə də yaxşıdır, yaxşıdır. Sürət yaxşı idi. Tələffüz yaxşı idi. Bir problem görmədim. Sadəcə bir şey deyim. Bəli. Orada apply sözü var idi. Apply. Yes, bəli. Onu tu ilə verdiniz yoxsa inlə verdiniz? Sanki inlə verdiniz. Bir dəfə də tərcümə, bir dəfə də qoyayım o cümlə. İcazə verin. I always learn and I always learn. Mən həmişə öyrənirəm the new methods and apply deyirəm müəllim. And apply these innovations to my apply these innovations in my class, in my. Aha, onu çalışın tu ilə verin. Apply in var mı? Var. Var əslində. Nədəsə tətbiq. Amma %90% bu apply to-dur. Nə isə harasa tətbiq edirəm. Bu bacarıqları dərsimə tətbiq edirəm. Yəni çalışın onu to-yla verin. Apply to-yla verin. Məsələn, deyə bilərəm ki, I always follow and learn new methods and to apply. Belə mi? Apply, bəli. And apply these methods to my lesson. Belə deyə bilərsiniz. And apply, apply these methods to my lesson. Belə də deyə bilərsiniz. Aha, okay. Bəli. Thank you very much. Geri qalan şeylər yaxşıdır, bir problem yox. Siz sağ olun. Təşəkkür edirəm. Təşəkkür edirik. Sonra Leyla müəllimə var sırada. Bəli müəllim, salam. Salam, buyurun. Axşamınız xeyir. Vaxtınız xeyir. Good evening. Good evening. Let me introduce myself. I am glad to be here. I am Leyla Habibova. I was born in Sabirabad region, Surra village. I entered Shirvan Humanitarian College in 2005 and graduated from the college in 2007. Currently, I am working at a secondary school by name Shafa Babayev. I have 16 years experience. My diagnostic score is 33 and my certification score is 41. I will work hard and get a high result in the next certification exam. My hobby is reading English story and listening to music and watching the films. Language is changing constantly. Therefore, we must learn forever. We have to develop ourselves. My main goal raises patriotic, educated youth to the search entire. I teach them more deeply, add some innovation to them. My lessons are designed to develop all language skills, listening, speaking, reading, and writing. The high achievement of my students in the main motivated me in work. I have always achieved great importance to the cooperation of teachers, students, and parents. And planning to future, my teaching practice and contribute to develop of my students. In my opinion, a skilled teacher must be democratic, kind, and intellectual. I love my profession and my students. We must always work on ourselves. Heydar Aliyev said, I don't know a high name a teacher in the world. Thank you for listening to me. That's all. Yaxşı mənim. Əzbərə idi yoxsa üzdən idi? Əzbərə mənim. Əzbərə idi. Belə də yəni bir çaşma olmadı, bir fasilə olmadı. Uzunluq da pis deyildi, normal idi, əsas olan yerləri dediniz, elədiniz, yaxşı idi. Sadəcə bir dənə çox oxuyun, bir balaca tələffüzü müəyyən qədər neyləməyə çalışın, üstündə işləməyə çalışın tələffüzü. Sözləri biraz, necə deyim, biraz tez-tez danışırsınız deyə də ola bilər bu, çox bir-birinə yaxın, sanki ard-arda gəlir. Elə edin ki, müəyyən qədər yəni tələffüzün bir balaca düzətməyə çalışın. Geri qalan cümlə, cümlə quruluşu, yəni belə də sürət, bunlarda heç bir problem yoxdur. Yəni bu sürətdə daha biraz
tələffüzdə danışsanız, yəni mükəmməl olacaq, yəni problemsiz olacaq. Bir balaca ona tələffüzə fikir verməyə çalışın. Oldu Olur, yaxşıdır. Uğurlar, uğurlar. Sağ olun, sağ olun. Sağ olun. Sonra burada bir ad var. Xiaomi, bilmirəm bu nəsə 20 nəsə yazılıb, ad yazılmayıbdı mənimlə bura. Bu adı çəkə bilməyəcəm. Bəli, mənəm Samirə Cəfərova. Xüsusən 23 RBFG belə bir şeylər yazılıbdı tutan mənim dedim. Bəli. Planşetdən daxil, ona görə adım dəyişməyib ora. Hə, bilmirəm. Buyurun. Good evening. First of all, thank you for giving me this opportunity to introduce myself. My name is Samira Jafarova. I was born in 1982. I am from Azerbaijan, Baku, but I received my bachelor's degree in Ganja State University. After graduating from university, I started working as a translator, then as a teacher in Baku. Having successfully passed the teacher's recruitment exam, I continued my teaching activity in a secondary school. I have 18 years of experience in teaching. I have participated in various trainings for teachers since I started working. I have successfully completed a TIS program for teachers offered by British Council. I was awarded a certificate for my high results at the third inter-teacher Olympiad dedicated to the 100th anniversary of great leader Heydar Aliyev. I scored 55 on the teacher certification exam held in June. I love teaching. I love children. I am a self-motivated person. I also motivate my students to build confidence in themselves. Many of them have already made remarkable achievements in different exams as well as the final examinations. In my leisure time, I like cooking, walking in the open air, reading books, and etc. Lastly, I would like to speak about my main goals in the future. One of them is traveling abroad, especially to England, and participate in different trainings for teachers, because I highly appreciate to improve my English speaking or listening skills by native speakers. That's all about myself. Thank you for your attention. Çox gözəl mənə, çox əla. Hər şey yaxşıdır, quruluş yaxşıdır. İçində verdiyiniz cümlələr, yəni ki, dəyərli məlumatlar daşıyır. Sizi yuxarı qaldıran cümlələrdir. Yəni, belə də speaking yaxşı, tələffüz yaxşı. İnşallah yaxşı da olacaq, bir problem olmayacaq. Yaxşıdır, hər şey yaxşı, narahat olmuyor. Siz sağ olun, siz sağ olun. Sonra Nuranə Mədətli. İstəyirsinizsə danışa bilərsiniz mənimə, Nuranə müəllimə. Növbədə Nuranə müəllimədən müəllimə var. Buyurun. Bəli, danışın. Good afternoon. First of all, thank you very much for giving me this opportunity to introduce myself. I am Nuranə Tanrıverdiyeva. I was born in 1976 in Baku. I entered Khazar University in 1999 and graduated this university in 2000, the Faculty of Humanities and Social Sciences. I have a bachelor degree in English language and literature. I have been teaching English for over 22 years. During these years, I participated in various courses and trainings, and I got certificates from each of them. For example, the trainings organized by Minister of Science and Education, the by British Council, and the Young Foreign Language Teachers trainings. And I also participated in innovative technology in education trainings. I have good knowledge about
Microsoft Teams, Microsoft Word, PowerPoint, and Microsoft Word programs. These programs help me to prepare my lessons, new teaching methods. This year, I participated in, I have scored 44 out of 60 points in the English Teachers Certificate exam. My strengths are I am hardworking, self-motivated, always positive, and my leadership quality, responsibility, long and quick learner, punctual and punctual. And my goal is my goal is inspire my students to learn English language and improve their knowledge, And my goal is join various trainings and I develop myself my future care. Biraz heyecanlandım. Birinci dəfə idi. Yox. Bir yaxşı demədim. Pis deyil yəni ki, çox yaxşı. Baş sadəcə sonlarda bir balaca dediyiniz kimi. Olur, indi yaddan çıxan yeri də əvvəl yox, daha çox sona tərəf olur. Çünki önlərini oxuyuruq, önləri daha çox yadda qalır. Sona qarşı artıq başlanğıcdan əlaqə itir deyə biraz olur. Oranın üstündə çalışarsınız. Belə ciddi bir şey yoxdur. Demək, hansı məktəbdə işləyirəm, yəni onları unutdum. Əslində öyrənmişim. Sadəcə yenidən oldu, adımı çəkdiniz, biraz həyəcan. Narahat olmayın. Bir də nə məndim? Orada sonlara doğru İki yerdə izlə dediniz, iz. Biri inspire gəldi arxasıca, biri də join gəldi. Aha. O, bir də izdən sonranı deyin, iz. Pardon. My goal is inspire my students Is. To love. Aha. Orada is to inspire. Aşağıda da is Aha. to join. Aha, o ilə bilirdim. Mən sadəcə biz tərəddüd elədim. Ha, magmetlə. Magmekle. Yani heveslendirmektir. Magmek o hisse. My goal is to inspire my students to love, learn English language and improve their language skills. Olar. Bir de is, misal üçün is to inspire dediniz. Ortada and işlətsəz əgər, and işlətsəz. İkincini tu ilə verməyə ehtiyac yoxdur. Birinci tu bəs eləyəcək ikinciyə. İkincini tusuz deyil. Bir də new teaching methods belə bir yer var idi səhv eləməmsə. New teaching methods. Oranı bir də oxuyun. Nəsə yazmışam, bilməm, yadımda qalmadı nəyə görə yazmışam. Bir də oxuyun. Aha. O oxumadım sözün doğrusu danışdım. İndi mən sizi onu deyim. O kompüter. I have good knowledge about Microsoft Teams, PowerPoint, Excel, Microsoft programs, and these programs help me to prepare my lessons, new teaching methods. Mən bunu demişdim. New teaching methods yazdınız? Bəli. Amma orada biraz tərəddüd elədim. Ha, belə o new teaching methods-ı belə yazın da. New teaching methods-dan əvvəl bir cümlə verin. Ya according to verin. According to. Ya da based on verin. Yəni bu proqramlar mənə kömək eləyir ki, dərsimi yeni tədris metodlarına uyğun hazırlamağıma və yaxud da yeni tədris metodlarına əsaslanaraq hazırlamağa. Based on verin, ya əsaslanaraq, ya da onlara əsasən hazırlamağıma, according to verin. Bunu verin. Başqa heç nə, geri qalan yerlər yaxşıdır, bir də çoxlu praktika, bir iki, çoxlu yox, bir balaca praktika edin, geri qalan yerlər yaxşıdır, problem yoxdur. Birinci dəfə. Düzələcək, düzələcək, narahat olmayın, nə güzəl vaxt. Təşəkkür edirəm. Siz sağ olun, siz sağ olun, uğurlar. Sağ olun. Hı-hı.
Aysel müəllimə görürəm növbədən. Bilmirəm danışdı yoxsa əvvəl danışmadı yoxsa. Salam, axşamınız xeyir. Hər vaxtınız xeyir. Biraz heyecanlıyım bizim sayın. Sadece istedim ki özümü təqdim etməni sizə danışım, görün necədir. Rahat olun. Heyecan diye bir şey yoxdur. Yani belə düşünün. Bu yoxdur. Heyecan sadece bizim başımızdadır. Ancaq okay. Danışasını düşün. İnşallah her şey yapılır. Her şey olur. I am Namazova Aysel. I am 37 years old. I was born in Baku, but I live in Gence. I am in an English teacher and I work at foreign languages oriented gymnasium located in Gence. I have been working as an English teacher for 13 years. I graduated from Azerbaijan University of Languages Faculty Foreign Languages specialty English Literature in 2007. In 2009, I started my teaching career at Foreign Languages Oriented Gymnasium in Gence. Since then, I have been working there. In 2015, I took part in diagnostic exam and got 29 points out of 60. This summer, like other English teachers, I have taken certification exam for teachers and gained 39 points out of 60. During my teaching career, in order to become the best teacher and teach my students English more effectively, I have participated in several workshops and webinars, such as intensive teacher training course by Bridge Council, Leaders Theology Summit Seminar, Innovative Technologies in Education Seminar, etc. And worked on my profession very hard. Hələ ki, indi bura qədər belə öyrənmişəm, müəllim. İndi yavaş-yavaş dalını da bir-iki dənə artıracağım. Amma bura qədər həqiqə əzbər bilirəm. Biraz da həyəcanlandım. Yox, həyəcanlanmayın. Yəni ki, həyəcanlansı bir şey yoxdur. Nə burada, nə də ki, orada. Rahat olmuyorum. Bir də bir şey soruşum. Diagnostikdə bal 29. Bəli. Aha. Növbətisində 39. Bəli. Aha. Yaxşıdır, indi inkişafın olduğunu vurgulaya bilərsiniz də. Əsas yerləri yazmışam, məlumatlarımı vermişəm, əsas neyləmişəm. Bəlkə istəyirsiniz o 29-u deməyin heç. Yaxşı. Deməyin, onu deməyin, onu silin, çıxardın, ehtiyac yoxdur. Sadəcə, bir də bir şey diqqət edin, biraz tələffüzlərə diqqət edin, başqa bir şey yoxdur. Tələffüzlərə. Həyəcanlıyım, bilməm, sadəcə belə edin. O ingiliscəsini atarsınız. Bax, uzaq başı mən bir dəfə oxuyaram, sizə göndərərəm onu. İstəsəz belə bir şey deyə bilərik tələffüzlə. Misal üçün orada kariyera sözü var idi. Onu kariye, kariye oxumağa çalışın. Onlar bir dəfə neyinəyərək. Ya da ki, ümumiyyə belə bir məsləhət verə bilərəm hamıya. İngiliscəsini... hər hansı bir dilmanc proqramına yazmış olsanız, Google Translate də olar, o da yaxşıdır. Məsəl üçün, orada mikrofon yeri var. O özü sizin üçün oxuyur onu. Yəni, 100% mu oxuyur? Yox, amma 80-85% ilə lazım olan formada verə də bilir, yəni. Onu da eləyə bilərsiniz. Belə mən, geri qalan yaxşıdır. Sadəcə bir dənə tələffüzə fikir verin. Geri qalan başqa bir şey, bir də ki, həmin dediyim hissəni çıxardın. Geri qalan yaxşıdır problem. Olar. Narahat olmayın, o normal bir şeydir. Güzələr. Oldu, sağ olun. Siz sağ olun. Sonra, səhv eləmirəmsə, Aynur müəllimə var. iPhone yazılıbdır, bilmirəm. Yəqin ki.
Good evening, everyone. Good evening. First of all, thanks for the opportunity to introduce myself. I am Aynura Gasimova. I was born in 1985 in Fizuli region. I entered the university, the Azerbaijan University of Languages, in 2003. And I graduated the university in 2007. I embarked on my teaching career in the same year in public school number 194. Mm-hmm. I have been teaching English for all over 17 years. I am proud to say that I passed the certification exam with a high SOCA of 55. Mm-hmm. I strongly believe that all teachers have to improve themselves. That's why I never miss the chance to attending trainings. I am a member of the Young Teachers, English Teachers Organization. Mm-hmm. I teach a range of classes from 5th to the 11th grade. Mm-hmm. My goal as a teacher is not any, only impart knowledge, but also to inspire my students to think critically, to explore their creativity, and to become lifelong learners. Mm-hmm. In my classes, I strive to create supportive and inclusive environment where everyone feels valued and encouraged to participate. I believe that each student has unique strengths, and it is my job to help them to discover and develop those strengths. Thanks for your attention. That's all. Aha. Yaxşı müəllim. Yaxşı da pis deyil. Sadəcə bir balaca bəzi yerlərdə yenə də tələffüzə bir balaca fikir verin. Məsəl üçün bir iki söz var idi. Baş çox çox yoxdur bir iki söz. Məsələn environment sanki gördüm yoxsa görmədim. Bunu oxşatdım yoxsa oxşatmadım bilmirəm. Belə bir söz vardı. Deyəsən mən göstərən özünü təqdim etmək idi ya bir şeydən cümlələr var idi məncə orada. Inclusive hissə var idi orada səhv eləmirəm. Yes, olar, yes. Bəli, qəşəng, onları gözəl əlavə eləmişsiniz. Supportive and inclusive environment, everyone. Bəli, bəli, yaxşıdır. Belə də yəni ki, söz olaraq, özünüzün fəaliyyətləri olaraq, əvvəldən özünüzün fəaliyyətləri ilə yaxşı başlamışsınız. Sonda dediyimiz sözlərin əlavəsi filan var. Tərkibi, təqdim etmənin tərkibi tutarlıdır. I wanted to try it short, but short. Yaxşıdır, normal, əla, yaxşı, bir problem yoxdur. Sadəcə bir balaca tələffüzü də dediyim kimi yazıb bir dəfə də qulaq asa bilərsiniz. Yenə də belə də özünüz də bir balaca neynəsiniz, bir-iki sözü onlarda baxıb-baxıb düzəldə bilərsiniz. Bir problem yoxdur, yaxşıdır mənim. Uğurlar, təbii ki, elim, sağ olun. Əlim, mən də danışmaq istəyirəm, axşamınız xeyir. Axşamınız xeyir, hər vaxtınız xeyir, buyurun. Danışmaq olar? Buyur, buyur, niyə olmur məndən danışmaq. Hello, everyone. I am glad to be here. First of all, thank you for giving me this opportunity to introduce myself. I am Sevda Mirzayeva. I was born in 1964. I was born in 1964, an industrial city in Sumgayet. I received my secondary education at school number 27 in Sumgayet. After graduating from the secondary education, I entered the Pedagogical Institute of Foreign Languages, named after the 15th anniversary of the USSR. I graduated from the university in 1988. I am currently working as a secondary school secondary school number 39 in Sumgayet. I have 33 years of work experience. I have taken teacher certification exam successfully held on June 22nd. During my working years, I have participated in many trainings and courses organized by Ministry of Science and Education, such as British Council, the International Platform of Learning, Information Communication of Technology, Professional Development Courses, and so on. I constantly follow and learn new methods and apply these innovations in my lessons. The high achievement of my students is the main thing that motivates me in work. I always provide scaffolding for my students to show high achievements based on the principles of pedagogical principles. I have always attached a great importance to the cooperation of teachers, students, and parents.
I have always been one of the teachers who supports the certification exam. I have tried to follow the ethical behavior rules of educator, fulfilled my pedagogical duties honestly, and became a teacher who cultivates a competent personality with academic knowledge and soft social emotional skills. My main goal is to raise patriotic, educative students useful to the society. I wanted to become an English teacher because teaching is a worthwhile profession. Once our leader, Heydar Aliyev, said, education is the future of people. I don't know a higher name than teacher. I am proud of my students. I admire my work. And that's all about me. Thank you for listening to me. Yaxşı oldu müəllim. Yəqin ki özünüzdən danışdınız da, oxumadınız da. Hazırlamışam. Mən yalan danışmağı xoşlamıram. Hələ öyrənməmişəm. Yarısını öyrənmişəm. Bu gün hazırlamışam çünki. Hə, dedim ki bu sürətdə danışsam. Müəllim yalan danışmaz. Bəli, bəli, elədir. Yox, onsuz yəni ki onun bizim üçün nə yox, sadəcə bilmək istirdim. Yəni bu sürət öz əzbərinizin müsurətidir. Çünki yaxşı. Yox, yox, yox. Sən yarısını bilirəm yəni. Yaxşıdır belə də, amma dedim şey deyildi. Yəni biraz çox deyil. biraz çoxdur müəllim. Sonlardan kəsə bilərsiniz. Sonlarını çıxardırım. Sonlarından kəsin, yəni 4-5 cümlə, 6 cümlə kimi belə bir şeylər eləyə bilərsiniz. Çünki əsas yerləri lazım olan yerlər. 2 dəqiqə olub, mən bu gün onu üzdən oxudum, 2 dəqiqə oldu. Bəli, öndə dediniz, lazım olan şeylərin hamısını öndə dediniz, yəni. Çıxardaram, 1-5-6-sını çıxardaram. Və belə də ciddi bir problem olub, müdaxilə eləyəsi bir yer yoxdur. İndi çoxlu oxuyun, çıxardın, əsas yerləri özünüz bilirsiniz də, yəni orada artıq uşaqların necə olması, bəli, necə yetişdirmək filan, o qədər ehtiyac yoxdur. Çünki biraz özünü təqdim etmə, sadəcə o sizin özünüzü tanımaqdan ötürü istədikləri bir şeydir. Özünüz haqqında məlumat verməyinizi istəyirlər. Sizin şagirdlərlə necə olacağınızı onsuz olar sual verəcəklər, müəyyənləşdirəcəklər. Nə qədər çox olsa da orada yadımızdan çıxacaq. Bəli, bəli. Özünüzə indidən həm də ki əlavə əziyyət vermək də o qədər şey oxumaq. Çox yükləməyin özünüzü. Əsas lazım olan yerlər, bir də əlavə 3-4 dənə cümlə ilə belə lazım olsa kifayət eləyəcək. Qısa kəsmək daha yaxşıdır. Yəni onlar özləri də biləcəklər ki, siz normal məsafədə saxlayanda, lap 3 cümlə də demirəm, normal məsafədə saxlayanda onlar özləri biləcəklər ki, müəllim işini bilir də, müəllim tapşırığın tələbini bilir ki, yəni özünü təqdim etmədir, adını dedi, yəni doğulduğu yeri dedi, o oxuduğu universiteti dedi. Bizdə o vaxtı, əli müəllim, sözü də kəsirəm, o vaxtı elə bir ki, sizin 50 illiyi adına da, məhiləncəyi də dedim, yəni onda nə yazılıb, elə dedim. Çox müəllimlərdə indi görmüşəm, elədir, indi elədirsə elə olacaq. Belə müəllim, yaxşıdır. Uğurlar, yaxşı olar inşallah. Çoxlu praktik eləyin, yaxşı olar inşallah. Yaxşı. Thank you. Sonra bir müəllim qaldı burada müəllimlə, Ruhiyə müəllimə. Buradadırsa. Bəli, buradayam. Good evening. Good evening. Thank you. Thank you for giving me this opportunity to introduce myself. My name is Ruhiyə Məmməd Salahova. I was born in Xaçmaz in 1981. I have a baccalaureate degree of Baku University of Asia. After graduating this university, I began my teaching activity as an English teacher at school number 7, named after Muslim Salimov, in 2004. I have 20 years of work experience as a teacher. Pardon. In my teaching period, I have participated in various workshops, conferences, and teaching trainings organized by the Minister of Science and Education of Azerbaijan Republic. For expanding my teaching methodology, I got certificates from these trainings. Two times I have participated in innovative trainings and learning in the world in international forums and got certificates from these forums too. In this year, I have scored 52 out of 60 in the English certificate exam, English teacher certificate exam. Mm-hmm. My teaching philosophy is based on the belief that every student has the potential to excel when provided with the right guidance and support. I always create an
I always create an inclusive classrooms for every students, where every student has valid and motivated to participate at the lessons, because their success is my own success. Beyond the classroom, I was actively involved in school's committees. I organized some English language days and vocabulary competitions for my students to develop their teaching, learning skills. Beyond the looking forward, my goal is to further refine my teaching activity and contribute to the development of my students. So, thank you for your attention. Pardon, heyecanıma göre özür dilerim. Yaxşı, məmnun, rahat olmayın. Yani demək olar ki, bir yine de biraz... əzbər idi. Yani onu deyirəm, biraz uzunluq var idi, amma yenə də sizdə də sürət olduğuna görə o uzunluq çox da yəni ki hiss eləmədim. Yəni həm də ki işin gedişatı biraz maraqlı getdi, sizin həm də komitədə olmağınız, əlavə yəni ki dərsdən əlavə olan məşğuliyyətləriniz filan yəni ki maraqlı apardı, yəni sona qədər dinlətdirdi. Bəzən bu bəzi müəllimlər orada əzən British Council, nə bilim innovative, onları mən vurğulamıram. Ümumi deyirəm. Onlar da yəqin ki, ümumi. Onlar yəni ki, onlar. Yenə deyirəm, məsəl üçün bəzən şagirdlərlə olan əlaqənin şagirdləri belə istəyirəm bu forma yetişdirmək, o şagird belə bəzən bunun həddindən çox deyilməsi əsas yoran hissədir. Məsəl üçün fərqli-fərqli şeylər olduğuna görə çox da adamı yormur. Bu nə? Yaxşı idi. Belə yaxşı idi. Tələffüz də pis deyildi. Sadəcə biraz yenə də işləyin. Amma belə deyil. Ümumi ciddi bir problem yox idi. Sadəcə orada bir yerdə graduate sözünü eşitdim, məzun olmaq sözünü. O cümlə neçə yerdə var bilmirəm. Əgər bir yerdə varsa istəyirsiniz onu bir də oxuyun. Bir dənə yerdədir. Mən orada deyirəm ki, deməli... I have a baccalaureate degree of Baku University of Asia. After graduating this university, I began my teaching activity as an English teacher at school number 7, named after Abu Muslim Salimov. After graduating. Bitirdikdən sonra da yani. Ha, onda başqa yerdə yoxdur da onda həmin mənzum olmaq. Bir dənə oradadır. Ha, sanki mən have-lə eşidən kimi gəldi, başqa da yoxdur onda. Elə deyildi, yoxdur. Orada problem yoxdur. Orada after söz önüdür, gerund, ing-li forma ilə işlənibdir. Orada bir problem yoxdur. Bilmə, yaxşıdır. Uğurlar. Sadəcə biraz praktika, başqa da bir şey yoxdur. Narahat olmayın, yaxşı olar. Sadəcə heyecanımızı öldürsək, laf əl olar. Hə, olar, inşallah. Ölər, olar, gedər. Mənimlər, hal-hazırda əl qaldıran müəllimlərin demək olar ki, hamısını dinlədim, qulaq astım. İndi növbəti dəfələrdə yenə istəyən olsa, danışmaq istəyən olsa, yenə də söz verərik. Siz sağ olun. Yenə də söz verərik. Olar. Növbəti dəfələrdə artıq istəyirəm ki, icmal məsələsinə hazırlaşasınız. Yenə də deyirəm. Ayrıca standartları bir vərəqə yazın, ayrıca dərsin məqsədini bir tərəfə yazın, sual verəcəm bu dərsin məqsədini də qoymuşsunuz belə. Motivasiyaları bir dəftərə yazın, sonra yəni belə bu hissələrə fikir verirsiniz, qarışdırmadan bilməkdən ötürü. Bir də ki, mən sizə atdığım məlumatlar, yəni dinləmək üçün şablon, listening, yəni ki, şablonu var orada, writing üçün, reading üçün, speaking üçün o şablonlara baxın. Yəni hər şey yadınızdan çıxsa belə, Nə edəcəkdik dinləmək üçün, mətn üçün nə edəcəkdik, onları bilməkdən ötürü. Belə məmlər, bugünlük bu qədər. Gecəniz xeyrə, çox sağ olun. Gəldiniz, dinlədiniz, inşallah yaxşı olar. Onsuz bir problemli bir proses yoxdur. Sadəcə olaraq bu psixoloji bir prosesdir. Biz də onu həll etməyə çalışırıq. İnşallah ki, yaxşı olar. Siz sağ olun. Good night. Good night. Sağ olun. Həbiniz sağ olun, görüşərik.